Avropa İttifaqının qonşuluq və genişlənmə üzrə komissarı Oliver Varhelyin Azərbaycana ilk səfərinə dair məqalə yazıb. Məqalədə Avropa İttifaqının Azərbaycanla əməkdaşlığı, qurumun müharibənin nəticələrinin aradan qaldırılması və regionda uzunmüddətli sülhün yaranması istiqamətində işləməyə hazır olduğuna dair fikirlər yer alıb. Məsələyə münasibət bildirən millət vəkili, Avropa İttifaqı Azərbaycan Parlament Əməkdaşlıq Komitəsinin üzvü Sevil Mikayılovanın sözlərinə görə Avropa İttifaqının Azərbaycanla məhz əməkdaşlıq əlaqələrinin möhkəmləndirilməsi prizmasından qiymətləndirilməsi müsbət haldır. Azərbaycan və Avropa İttifaqı arasında münasibətlər son illərdə yüksələn xətlə inkişaf edir. Söyləmək lazımdır ki, Azərbaycan və Avropa İttifaqı tam bərabər hüquqlu əməkdaşlıq müstəvisində uğurla irəliləyirlər. Artıq bir sıra layihələrin həyata keçirilməsi və qarşılıqlı fayda gətirən layihələrin reallaşdırılması əlbəttə ki, bu münasibətləri mahiyyətcə, məzmunca tamamilə yeni bir səviyyəyə gətirib çıxarmışdır. Söyləmək lazımdır ki, Avropa İttifaqının Azərbaycanın apardığı ədalət müharibəsinin nəticələrini qəbul etməsi və artıq bu dönəmdə post-konflikt münasibətlərindən danışması, post-konflikt inkişafdan bəhs etməsi əlbəttə ki, çox müsbət bir haldır. Avropa İttifaqı Azərbaycanın Cənubi Qafqazdakı önəmini dərk edərək Azərbaycana 5 istiqamət üzrə layihələrin həyata keçirilməsinin maliyyələşməsini təklif etmişdir. Bu layihələr, bu istiqamətlər özü özlüyündə innovativ inkişafı nəzərdə tutur. Burada artıq yüksək texnologiyalar, alternativ enerji, smart sistemlərin tətbiqi, yəni bu kimi yüksək tərəqqi tələb edən ölkələrlə inkişafın mahiyyətcə sərgiləyir. Biz əlbəttə ki, münasibətlərin bu xüsusda, bu istiqamətdə inkişafından çox məmnunuq və düşünürük ki, Avropa İttifaqı ilə bundan sonra da münasibətlərimiz uzun müddətli, bərabər hüquqlu, qarşılıqlı etimad və fayda prinsipləri əsasında davam edəcəkdir. Bunu reallaşdırmaq üçün Azərbaycanın iqtisadi gücü də, maliyyə imkanları da yetərincədir. Avropa İttifaqının qonşuluq və genişlənmə üzrə komissarı Oliver Varhelyinin məqaləsində diqqət çəkən məqamlardan biri də Azərbaycanın nəqliyyat tranzit infrastrukturunun yüksək qiymətləndirilməsi, ticarət marşrutlarının diversifikasiyası və optimallaşdırılmasında ölkəmizin mühüm əhəmiyyətinin xüsusi vurğulanmasıdır. Ümumilikdə Azərbaycanın bugün regionda oynadığı rol infrastruktur layihələrini uğurla irəliyə aparması həm Avropa, həm Asiya qitəsində sözün əsl mənasında nəqliyyat xabına çevrilməsi, şimal, cənub, şərq-qərb istiqamətlərində uzanan layihələrin mərkəzində dayanması və müxtəlif daşımaların həyata keçirilməsində önəmli rolu əlbəttə ki, Avropa İttifaqının da Azərbaycanla münasibətlərində artıq fərqli münasibət sərgiləməsinin əsas səbəblərindəndir. Düşünürük ki, bundan sonra da Azərbaycanın həm resurs baxımından zənginliyi, həm coğrafi baxımından çox əlverişli bir mövqedə yerləşməsi Avropa İttifaqının daha yeni, daha innovativ layihələr üzərində işləməsinə və Azərbaycanla münasibətlərini digər respublikalardan fərqli olaraq daha üst səviyyədə qurmasına gətirib çıxaracaqdır. Xəzər dənizi ilə Qara dəniz arasında əlaqələrin inkişaf etdirilməsində Azərbaycanın böyük önəmi də məqalədə yer alıb. Bildirilib ki, Xəzər dənizindən Qara dənizə və Avropaya Azərbaycandan keçən ticarət yollarımız olmalıdır. Avropa İttifaqının qonşuluq və genişlənmə üzrə komissarı Oliver Varhelyinin məqalədə Azərbaycanın COVID-19-la uğurlu mübarizəsindən, pandemiyanın iqtisadiyyata ciddi mənfi təsirlərə məruz qalmamasından, regionun aparıcı ölkəsi kimi bölgənin pandemiya dövründə bərpası və inkişafı məsələlərinin məhz Azərbaycanla müzakirə edilməsindən də bəhs olunub.